Baş sponsor Berg. Xüsusi sponsorlar Oyal, Nasha Events, Food Packing. Sponsorlar Qədim Qəbələ Restoranı, Rivana Azərbaycan təqdim edir. Yani ben özüm bir iş adamı olarak onu deyim ki, yani benim restoranlarım nəinki Bakıda, mən Türkiyədə də restoranlarım var, Mingəçevirdə də mənim restoranlarım var. Hidayət, bəsdir də elə hər adama danışırsan, neyimiz var, neyimiz yoxdur. Ona görə də bizə qoz dəyir də. Nə deyir? Qoz dəyir. Qoz nə deyir? Göz de göz deyir, da göz deyir. Göz de göz deyir, dedirsen göz deyir. Yok, daha da ben bunu biz kazanmışız, işlemişiz ki deyek de bu ürəyimizi boşaltmak. Bunu kim bütün kazanmışız ki? Kardeşim, sen... Bəli, müəllim. Bəli. Food packing şirkəti olarak, mən sizə bəzi TV qablaşdırmaları... Bak deyin, mənim sushi restoranlarım var. Bəli. Sizdəki de bu sushi qablar. Bəli, bəli. Food packing, yadda salın. Food packing. Food packing şirkəti olarak, mən sizə bəzi TV qablaşdırmalarımızı təqdim eləmək istəyirəm. Bu gördüyünüz sos qablarıdır. Sos qablar. Hansı ki, bəli, sos qabları tökürsüz, ondan sonra sushini batırıb... Yiyirsiniz. Bəli. Bəli. Mən müdür, müdür. Salaməleyküm. Salam əleyküm. Müdür. Təzir isə xəbərim var. Nə xəbər? Yeznə gəzir. Bizim yeznə. Bəli, bu bizim. Harda gəzir? Bəli. Suşi qabımızdır. Bəli. Harda gəzir? Suşi qablarımızı bunun içinə qoyuruq. Suşi qablarımızı bunun içinə qoyuruq. Bəli. Rahatlıqla təqvə edə bilirik. Təqvə edir. Harda gəzir bəs? Mən sizə deyim ki, biraz əməlli başlı çabuk olmaq lazımdır. Yoxsa bunuzu pis yerə yedir. Çabuk? Girmişdi əməlli başlı meyvə dükanına. Suşi çubuqlarımızdır. Bunu suşini götürür bununla. Rahatlıqla sos qabımıza batırırıq, yeyirik. Sən rahatsan biz rahat dörük. Bir dənə meyvələr aldı. Mən onları birinci dəfə gördüm. Üstü tüylü müylü meyvələr idi. Mən onları tanımadım heç bir. Üzdən də tanımırsan. Yox, nə qədər baxdım tanıyamadım. Onları ancaq YouTube-da yazıb adlarını bir-bir baxmaq lazımdır ki, necə yeyirlər onu. Bəli, bu gördüyünüz qablar bizə Rus istehsalı və bizə Rusiyadan gəlir. Ver, ver, uşaqlara ver, getirirlər. Necə gəzir, müəllim? Mən sənə dedim o kurakanı tariflama, qozda gəcək ona. Qoz dəqdi. Dəqdi qoz. Qoz da var, təbii, mənə ne demişdir? Limon maya, çatdıq. Partladı gələn bu. Çatdıq. Pasmatri, pasmatri. Yidiş, görsən? Nash ha Aventus. Aventus deyil, Aventus. Şut istəsən, şut istəsən. Bura haradır, hara gəlmişik biz? Bax, Nash Aventus bilirsən nədir? Bu toyda bərbəzək olur, dekor. Dekor. Bax, elə bir girən ki, bu mesle toyumuz olmayacaq, tsunami, tsunami. Bax, toyumuzun da. Xına yaxtımızın da, nişanımızın da nə qədər dekorasiya, bərbəzi olacaqsa, hamısını buradan götürəcəyik. Gördünüz müdür? Kürəkəniz bir dən qızla, baxın, getdi girdi Nash Events-ə. Gördünüz də? Özür istəyirəm. İndi elə bilərsiniz ki, mən sizi qızışdırmaqdan ötəri deyirəm. Amma yaxşı ki, özünüz gördünüz. Eybi yox, Kürəkən. Sən kiminlə dans etdiyinin farkında deyilsin. Eybi yox, onu sən qudurtdun. Sən qudurtdun o Kürəkəni. Mən niyə qudurtdum? Kürəkənə pul verir, Kürəkənə pul verir. Elə bir tələbə oxuduram mən. Kürəkən də öyrə bu. Ona görə deyil.
Vaxtında kürəkəni döyməyən sonra dizini döy. Bəli. Bunu deyir. Məncə siz bir dənə ciddi fikirləşin. Yəni, mən də onsuz boş bekar bütün gün sizin yanınızdayım. Plastinanı götürəcəm bura. Götürəcəm. Bax, baş. Mən belə baxıram. Bu ən içində Zıpıltınskidir. Zıpıltınski elə mənə uyğundur. Qırçın, sən özün də bax, mən fikrim səni yanıltmasın da. Ola bilər mən deyəm bu, sən deyərsən bu. Mən deyəm bu, sən deyərsən bu. Sən deyərsən. Seyran. Etat. Seyran. Şestra vot. Vot etat. Bizim toyumuzu baba bu dekorla bəzin. Zıpıltınski olmalıdır. Zıpıltınski olmalıdır. Seyran. Seyran olsun. Seyran, səncə bu çox qəşəngdir. Təminə nə veriş də? Nə veri? Niveri mən sənə demirəm ki, niverminə. Mən sənə deyirəm ki, bax, əgər sən özün şübhəylə yanaşırsansa, ver padruqaları nömrəsin, bunları bir-bir çəkim atım. Gör, onlar nəsə satacaqlar. Yazacaqlar ki, ooo, belə şeylər yazacaqlar. Ooo, Seyra, sənə padruqa nömrəsi vermək olar? Qətiyyən vermə. Qətiyyən vermə. Xilalis mamı vermə. Sənin canı üçün vermə. Səni məzbur eləmirəm ki, nömrəsini ver. Ən azından o, içində bir dənə sarı saç var, sarı saç. Dodağı qabağa. O nömrəsini ver, çəkim onu atım. Bir dənə onu ver, söhbət salam. Aşkito, bax, dekorumuz Naşa Evans. Müğəllərimiz canım səhsin. Bax, kimlər? Aşika'ya kimi çağıracağım, gəlsin olsun. Aşika. Aşika kimdir? Müğənni futbolçunun arvadı. O Şakira'dır. Olsun da bu Şakira, o da gəlsin, o da gəlsin. Zato görənlər desin ki, o toyda kimlər bul? Kimlər bul, bilirsən nə deməli, kimlər bul? Ana, arırsız adamdır. Bu hələ oturub deyil, toyda kimlər bul, ha? Sən nə arırsız adamsan? Sənə qurba olam. Sən nə həyatsız adam, ha? Adam adama nə qədər söz deyil? Sənə qurba olam. Ha, ha? Uzun qulaq, uzun qulaqdır bir dəyə deyəcək, əbələ, o palçığa batma. O batmır. Da. Amma sən batırsan. Sən batır, alsan, al çay da bu qızdan. Nə görürsən bu qızdan? Tüpür, nə ona tüpür? Sənə qalət vurar. Dayan, mən vururum səni. Dəlinin yadına daşmalısın. Vururum səni. Vururum səni. Vururum səni. Vururum səni. Vururum səni. Vururum səni. Mən bilmirəm, bunları sən gətirmişsən, qaypapamla qaymamamı sən gətirmişsən. Seyran! Seyran ölsün. Sən evlisin, hə? Əlin qurusun, az elə kirlə vurarlar. Ay göz, xayasız, mənə bax, sən evli kişini yoldan çıxarmışsan, bilmirsən evli də... Dayan! Seyran! Axırıncı saçlarını yolum sənin. Keç! Keç! Bu nə də ki, bu nə bir avırsılıq da? Burada itiyasını tanımırıq, bu nə deməkdir? Qaynatasın, tanımırıq. Mən tanımırıq. Deyəsə, itiyasını tanımıram. Niyə mən səni tanımıram? Tanıyıram, mənim sürücüm sən. Mənim sürücüm. Əlbəttə ki, onun müdür, mən bilsin ki, sizi nə qədər çox istəyirəm. Siz qızı elə bir etibarı adama verin ki, sizə dedim axı, bütün gün o adama söz deyən kimi bir saniyə yanınızda olsun. O adam da ki, kim ola bilər? Kimdir? Görsən demirsən, sən də tanırsan, deyəmirsən. Baba, yerin rahatdır. Qaynata yerim belə pişdir, amma bir az ağrıqlamışam, burdan sümüklərim var, çıxıb belə batır adamın qulaqlarını demirəm, baba. Bana bu yatır, ya, ana. Yəşək kişisən, ha, səni mən adam elədim, ha. Ala qələm vacilə, sən qabra. Sən onu sürənmədin. Elə bir şey olan kimi qələm vacilə. Sən onu sürənmədin. Ver bura. Bunu götür də. Bağ evinə sarı. Xayş eləm. Bağ evinə sarı, nələ bağ evinə sarı ver bura. Gələ bağ evinə sarı, gəlin. Bu kartdır, kartı. Bildim, bağ evinə sarı. Bağ evinə sarı. Hə, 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 Baba, plastinan tut. Ne plastinan tut? Plastinan tut, şalvarı çıkartır. Ne şalvarı, bir şey olmaz, böyle paltarını çıkartır. İrem'i siz tutmuşsunuz. Ne kadar mısın? Hayır, hayır. Hayır, hayır. Soğuk değil, gidip gelmiyor mu böyle plastinan? Plastinan hemen ara gelin. Ara, ara. Ara bir de yine. Hadi soyun da. Hadi soyun da. Sen ne var sen ya? Ben naz eleme. Hadi kaldır. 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 Ne almış ha? Hamsını ben çıkardım. Götür bak bana. Bir tarafı kaldı ayağımın altına. Çatay, çatay, çatay. Hala sen sevin ki ben senin bir evime mil koydum ama o mili çıkartma. Ha, yeke olasın. Yeke olasın. Ama sen düz niz değil aç. Düz niz değil aç. Ne bak götür. Bunun eyni rengini almışsan bir neseden ha? Yoksa bu evi bir de... Bir tane yürü gelin, yürü gelin. Göt getir. İmkan verir. Göt getir. Ayıp olsun sana için. Ver bura. Hiç olmasın başımda çünkü götürme. Hayır canım. Pıraşı. Düşmüyorsun. Sana düşmüyor. Yadındadır. Mənə bax, gəldin, dedin ki, barımız uçur, bizim səfərimiz uçur, onun cəhbəyə lazımdır. Dedim, ha, nəyə ki, o səfər, burnumu səfərini də düzəldərəm. Xoruldurdu, nə? Dedin? Amma sən indi mənim qızıma xəyanət etsən. Gör, nələr eləmişsiniz, gör, nələr eləmişsiniz. Üzr istəyən bilir, bir dəqiqə siz olar. Heç ödəmsən. Siz bu cürünə alicana, bu cürünə savadlı bir şəxsiniz.
Siz necə xurulcan adama qız vermişsiniz? İnan hala da təcrübəsindəyəm. İnanın, yatanda bir qram səs mi çıxmır? O kibritlə işləyən pürüzlər var, onu kim yap? Nə olsun? Nə demək istəyir? Sözü bu dərəndə, sən nə utanırsan? Arvat! İpucu verirəm də. Nə deyil? İpucu deyirəm də. Sən mən nə edirəm ipi, sözü dərəndə. Saraza, saraza. Sən də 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 saraza. Dayan sənin. Beş on maddəyi vermişsin, vurun bakayım. Nə var? Sən də get pırıqayı buradan. Mənim canım vaxt edib gelip ayağını dattıra bilmirim. Obursa obursa 15 santim alacağım. Mən evə necə gedim abi, elə məhlədə mənə nə deyərlər? Mənə uzaq başı soruşsalar, deyərəm ki, tamaşada Sezar oynayıram. Ey Sezar! Hani mənim askimin qulpu? Ah! Mən pulumu niyə vermişsən? Mənə bilsən nə hala salmışsan? Bütün immunitetim düşüb əsəbdən hirslən. İmmunitetə düşür? Berk glukoza. İç immunitetin yüksəlsin. Abi, tək immunitetim döyür. Həkim deyir ki, səndə vitamin C çatmır. Berk glukoza. İç vitamin C. Yaxşı, mən pulumu nə vaxt versən? 29-u. 29-u? Ha. Şey, danışıyorum. Öptüm. Yani mən bundan soruşuyorum. Hansı ayın 29? Ünvanımız Rizvan Temurov küçəsi 126A. Oo, nə gözəl, nə gözəl yerdir. Toyumuzu hazırlaşırıq. İstəyir ki, toyumuzda sizin şirkət bizim üçün möhtəşəm bir dekor hazırlasın. Problem yoxdur. Bizim müxtəlif dekorlarımız var. Nəinki toy. Hətta nişan, xınayaxtı, ad günləri, kiçik toylarda da biz gəlirik sizin məclisə, biz orada öz dekorlarımızı qururuq. Dekorlar bizim istəyimizə uyğun olaraq hazırlanır, yoxsa siz özünüz təklif edirsiniz? Özünüz də dizayn verə bilərsiniz. Bizim dizaynerlərdən də dekoru qura bilərik. Gedək dəvətini alıb paylayaq. Olur, yaxşı. Nış olsun, nış olsun. Boğazımdan keçmiş sənim. Sadəcə gör neçədir, həm də uşaq yatmır deyin. Mən də balaca uşaq yatmır deyin. Sizin şəkilini çəkim ona göndərəm ki, xoxan gələr, xoxan gələr. Nəyirsiniz, nəyirsiniz? Sağ olun, sağ olun, yaxşı olasınız. Siz necəsiniz, necəsiniz? Biz də belə çalışırıq ki, belə sizin kimi insanların şənliklərində iştirak edək, söz deyək, bədahatən. Sinem doludur. Sinem bu diye görüşüm. Sinem dolursa, sinem dolursa, sen bana denen ki ben seni haşime gönderdim de. Yok, o merhaba. Olabilir ki neyse probleminiz de var. Ben hemenden istifade etmiyorum. Ben hemşe arzuluyorum. Vikan'ın özden de. Diyeyim ki, ben bu sanatçılara gözlüyorum ki, neyse bunlar mı hastalığı olsun, ben onu muhalece edeyim. Canım için. Ben o gün, her gün diyorum ki, bu oxuyuram, saytlar oxuyuram ki, görürüz bu sənətkarın hansı xəst verir, hansı klinikaya yatızdırar ki, mən gəlim ora pul bir şey edir. Yox, elə deməyin, yəni xəstələnəndə bizə nəsə verəcəksiniz, hə? O lazımdır, şəxsən mən, sənə lazımdır. Mənə görə belə verdi, gələ-gələ gətir palatıda
Balışının altına koyarsan, belə versin. Hər yer bir dikə otura, sən bir çörək yiyək, sonra başlayın. Bir dənə, mən pulu belə də verərəm sizə. Amma deyərlər ki, sənətkarı pulundan aldın. Yaşlı görürüm, açdığınız adın var. Ölürəm acından, biraz elə oturardım mən də. Yox, sənlə deyərlər, vikaryalı. Açdığınız adın var. Ayağım bu yaşıdır. Ayağım şey oldu, mən deyim, zülökevazda oldu. Şeyləsindən ustaları getirmiş oldu. İçerdim ama bir tane beygden içerdim. Yanır inansın. Ha. Yanır ama. Abi sana ki, abi bizim keyfimiz az. Abi dene meyhan aynen. Ne sağ ol. Eliyim ben daha çok taşım. Çok sağ ol. Çok sağ ol. Ne var taşım bu yiyecek. Burada siz yiyin. Yok biz yiyecek. Bugün biz yiyecek. Rıs rıs rıs. Nı. Buyurun. Məllim, mən ümumiyyətlə deyərdim ki, məllim, yeganə məllimdir ki, bəli, sənətə, sənətkara dəyər verən insandır. Sağ olun. Sənətə qulaq asmağı, sənətkarı sevməyi. Yəni, bu məllimlə çox şeylər öyrənməlidir ki, sənətə necə qiymət verib, sənəti necə dinləmək lazımdır. Sənətkarı necə dinləmək lazımdır. Dinləyəndir, ha. Sağ olsun. Mən də inanıram ki, elə beləncəli müəllimlərin sayəsində biz daha da repertuarımızı genişləndirəcəyik və irəli gedəcəyik. Bu kartdan şey edəm. Ha, buradan göndərsən gedər də, ha. Bəli. Ha, belə. Ha, nə saç istəyirdin? Danışın da, ha. Yo, nə şey yoxdur. Yox, elə sizdən danışırdıq indi 2 dəqiqə bunu. Ha, nə danışırdın? Yox, uzun söhbətdir. O təzədən desə, o gələ 10 dəqiqədə bir gələ danışsın o. Keçək. Ey yox, necə? At da, at mənə WhatsApp-da mən gələrəm, ha. Necə atasın WhatsApp-da? Səs atarsın da. Olur da indi. Axşam ona həmin şeyləri təkrar. Mənim axşam yığmışdı da mənə. Saat 5 idi, nə idi? Necə idi mənə yığdı, gedə mənə yığmışdı 5-də, 4-də idi, nə idi? Mənimə zəng edir. Lan bəs mən kim yoxdur bu gün yığışma? Müəllimə zəng edib 6-ya işləmişdi. Mən Vika'da yatım, mən də yatan da öyle biz. Vika hiç yatan da öyle, ha. Ha, ha, nə dedim mən sana? Mən bilməmişəm mən nə demişsiniz. Öbür ki, mən də 3-cü sinifdən sonra biraz inkişafdan geri qalmışam. Ha. Ona görə səhərə yoxum, mən nə deyirlər, mən başa düşmürəm. İndi neçə də oxuyursan? İndi bu il 4-ə keçdim. 4-ə? 4-ə keçdim, ha. Ha. İndi ola bilər, indi bəlkə 3-dən programı 5 atdılar mən. İndi o söhbəti gedir. Baba, atsınlar, sən bu 11-i nə vaxt qurtarırsan? Belə oturub hesabladım da son zəngim 57 yaşıma düşür. Ha, nəşdir, nəşdir. İnkişaf məsələsi. Mən indi papaq deyim, mənə biraz pakırva deyilik. Başım belə balacadır, burası. Sana gəl, sən də məktəb toxuşsan? Mən bundan böyük sinifəm. Mən bu il 9-a keçdim. Amma idman dərsində bir görsən bir rəşir. Hə, bizə ərdəm o balaca sinifdərlə. Hə, mən sizə bu yeni tədris ilində uğurlar arzuluyuram. Bax, Vikan yanında söz verirəm sizə. Hə. Hər mən sizi bağa çalanda gündəliyinizi gətirin. 5 alsanız hər həvzə 1 manat. Bir beşə bilmə. Mən alaram. Mən çünki mamam mənə hazırlığa da qoyub. İndi burdan çıxıb mən gedəcəm hazırlığa. Keçə onda meyxanaya. Keçə meyxanaya ki, burdan çıx. Sən hazırlığa edirsən, çatdıramayacaqdan sonra. Deyirəm, bir dənə trend gəlir, trend. Trend gəlir. Bir dənə trendi deyək. Mənim verən pul para, yaşaq gedər bulvara, uşaq gedər bulvara. Mənim verər pul para, uşaq gedər bulvara, uşaq gedər bulvara. Ay, nə qədər pul qazanıram, çatdıra bilmirəm mən, çatdıra bilmirəm mən. Ev verdim maklərə, satdıra bilmirəm mən, satdıra bilmirəm mən. Təndirxana atmışam, yaptıra bilmirəm mən, yaptıra bilmirəm mən. Sağla taşkın, ha! Ay, müəllim! Əlvi bir sal şalvara, şairə ver pul para, şairə ver pul para. Əlvi bir sal şalvara, şairə ver pul para, şairə ver pul para. Götürmüşəm, zəng vururlar açmıram, zəng vururlar açmıram. Pis pis mesaj yazırlar, telefona da baxmıram, telefona da baxmıram. Gəlib qapını döyürlər, heç çölə də çıxmıram, heç çölə də çıxmıram. Bancdırmaşır divara, şairə ver pul para, şairə ver pul para, şairə ver pul para, şairə ver pul para. Eşk olsun, mənim. Sağ ol, mənim. Yaşa, mənim.
başa. Beykanı kucakladın, bizi kucaklamıyorsan, bizi kucaklamıyorsan. Sen bunu saklıyorsan, bizi niye saklamırsan, bizi niye saklamırsan. Kartına pul vurursan, bize niye vurmuyorsan, bize niye vurmuyorsan. Pul harcıyır kızlara, şahine ver pul para. Pul harcıyır hırsız, şahine ver pul para. Şahine ver pul para. Dostum sağ ol hemen, yaşa! Sağ ol sen sağ ol. Sağ ol lan dostum. Alim merim verer pul para, kavuşağı gider bulvara. Mellim verir pul para, uşağı gider fulvara. Ay yaman hastalanmışam, arvad bakmıyor mene, arvad bakmıyor mene. Derman zahta almışam, sistem takmıyor mene, sistem takmıyor mene. Keçipiyim de varımdı, gelip yakmıyor mene. Evde olmuşam yüzü kara, pul para ver pul para, pul para ver pul para. Pul para ver yüzü kara, şaire ver pul para, şaire ver pul para, şaire ver pul para, şaire şaire ver. Şaire pul para. Ne verer sana verer. Sanatçılar, ben senden berçincidim. Niye? Abbas, niye? Abbas ben sen hastalanmışsın kızdırmanı. Hayo. Sistem koştu lan, ben haber alırım. Lan ben ne demişim? Sen... Geçe, geçe. Ben sana dedim, demişim ki... Öğrene yakın ben haber alırım. Ben canım... Ben de olsaydım ben diyeceğim. Bunda olup görürsün. Haber alırım. Haber alırım. Adama görürsen... Keçi piyazada yetiyoruz bu. Haber alırım. Ne olmuyor? Ben kafiye katilme dedim onu. Abi, ben sözü göğde tuturam. Vika abi de ne dedi ki... Da mama... Aydındı da, aydındı. Ben onu şak bir tane böyle gösteririm. Şu, bir tane böyle. Senin bana o sözün ki... İlan gibi çıkartmışam bir yerden. Ya. Senin sözün ki, ben kesip yüketmişsen, arvat belini okalamayayım. Ben bir aydındı, çık yukarı. Niye? Sorun, ben senin belini okalayayım. Ay yok, ne okalayayım? Yok canım şu, yok. Ben de okalayayım. Ben senin belini okalayayım. Ay yok, benim o ben. Çık soyun geldim, çık soyun geldim. Soyun geldim diyende ki... Sen, çık. Vika bazı, sen dinen hiç olmasa. Vika ya, Vika. Vika bazı, çok olmasa sen dinen daha o... Yok, mellim. Mellim ben burada... Gözleyirem de mermi. Siz, oturup gözleyebilirim daha. Siz mehdiz başa... Siz sen sonra yanında dur geldin. Mellim, siz mehdiz başa düşmez. Ne bak? Ovuşturdu mellim senin kardeşim. İki tane böyle kusok utturdu bana, keçip iyi. Ha. Şimdi salatın temizlensin. Bir tane de bunu verdi, 750 gramdı. Ulan keçip iyi başı üstü mü? Ha. Pul alabildin. Yok, pul vermedi. Dedi piydi, bölün, yarısı sənətkarın, yarısı sənin. Oğlum ben keçip iyi neyinirim ulan ya? Ben neyinirim canım, ben neyinirim bunu? Pul kazanmalı. Ben utluğumu uttum da, bunu utsam ben ölerim sancıdan, doğranarım hemen. Keçip iyi ne işliyor, iyi mi? Səxavət müəllim, necəsiz? Oy, ədalət müəllim, hoş gördük sizi. Necədir vəziyyət? İşlər biraz ləngir, amma narahat olun, iş gedir yəni. Mən də qanamayımdır. Siz bir tərəfdə məni sıxırsınız, amma unudursunuz ki, mən 850-nə atamam orta məktəb tutarmışam. Bu buydu, Afsayd mağazası sizin qulluğunuzdadır da. Bak, ürəyin hansı kitabı istəyir, hansı dəftəri istəyir götür. Özü də burada, 4 kitab alırsan, 3-ünün pulunu versən. Ağırdır da, o qədər kitabı gəzdirmək. Gör, nə qədər iş var burada. Bizim İzə Nəşriyyatının istehsal elədiyi kitablar var. Nə gözü ağrıdır, nə də ağırır. Mənə görə narahat olun, mən işin üstündəyəm, sağ olun. Salam, Mərəş! Həvə qarda, qaçsam mən ya! Çağırır bize, bakır bize çıkacak. Ha, ben deme kardeş deme. Arıklamak lazım, arıklamak. Yedi bu günleri fikirleşmedi. Ben de çoşaldı bak. Zulüm saçıram. Kaçak. Manyozda, manyozda. Beraber kalsın, bir sohbet edildi o. Bu olmaz. Krokodiller burada da mısın, krokodiller? Selamünaleyküm, selamünaleyküm. Hoş gördüm, hoş gördüm. Ne diyorsun be kardeş? Aligarhlar, aligarhlar. Kaçırsınız. Əziyyət çəkirsiniz köklüydən, inan sadece, məndə də bu təzəlicə başlayır. Get! Get! O başlayır?
Yox, məndə xasiyyət o deyiləm. Köklüyüm, məndə təzəyəcə başlayayım. Həmişə arzum olub, qəliş. Bak, krokodil olam, krokodil, aligark. Yiyəm yatam, yiyəm yatam. Oldum, oldum, aligark oldum, krokodil oldum. İntihası həkim qoymur, deyə dieta saxla. Dieta saxla, idman ilə, o da olmur da. Olmur, adam nə qədər qatsın, neynəsin? Ölürəm mən. Nə deyir həkim? Deyir, dieta saxla, yemə. Orda, sən ondan sonra qatıb, o belə özünə əziyyət versən. Ondan sonra qatıb. Dayanmıyor, da dayanmıyor. Sən? Dayanmıyor. Ha, biraz bir öz salon olsun, bir hava ol, biraz. Nəfəs olaq sonra. Hədi qarxla. Hərəkət edəyək də. Hərəkət eləmək lazım, hərəkət. Ha, qardaş. Aba, sən nə işlə məşğulsan, niyə? Azal, amma. Sən. Ay, gözlə. Qoyma da. Ha, mən deyirəm, qarxət edə. Hədi qarxla. Ay, yavaş, dur. Ayaqçı, ayaqçı, yaxşı. Mən dırrandımı tam. Dur, ləqa. Çox olmaq budur, bə, hərəkət edin. Hərəkət edin. Hələ işdə məşğulsan, bak, qardaş. Mən? Hı. Mən elə bir bina tikirəm. Hı. O, hər bir müştəri də gələndə. Hı. Elə bir ki, bu bizdə o qızlar var da, tortdan mortdan gətirir, adam çaylar içir. Aba, demə də, hava orası pisdir. Quzlu tortlar var, hə? Hə, sen bu... Ballı tortlar var, hə? Oy, oy, oy. İki şüydə yemirəm, ne ondan mən? Bu sen nədir o, hayat? Da, ne olur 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 da, bir şey atam, ben dünyaya gelende, bir dev ki, ben de oğlum olmayacak da, hele ben bir daha oğlum olacak, zavodu kesir benim adıma. Ha, yakışı eliyim onu. Hele de ki, ben öyle bir, Tur dovoyumla metr kom, hələ bir yerdə boş zibdo. Ama o deyil, gülüş ömrü uzadı. Sən belə çox yaşamazsan ha bu gülüşlə. Anne, çox gülən adamın ömrü uzun olur. Qardaş ol. Sən nəşdə məşğul? Məli qarq. Mənim elə bir ki, şəhərdə 3-4 dən otelim var. Mənə necə oteldir belə? Şəhadətlə məni yoxsa hay-hoy? O nə deyil, hay-hoy, nə deyil? Bu da hay-hoy da, hay? Oteldir, bildiğin oteldir. Allah'ım da, bana nə oldu? Ana! Ay, dənə, dənə! Krokodil, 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 uzağın yerə. Hədi, nəşim bunu da, bir dənə gedim. Ha, mən o stres kökətdi. Otelin stresi. Elə bil ki, hər dəqiqə yata bilmirəm. Gecə gözləyirəm ki, bu dəqiqə zəng gələcək ki. Ənkə, oteli bastılar. Ondan qorxuram, stres yaşayıram. Ona görə kökəyələm. Otel adamı kökəldən şeydir. Haa, orası elədir, orası elədir. Sən o otelinə bir də gəlib baxaraq deyirəm bir, ha? Gedin, siz bir də şərait edin, göz gedin, baxın. Sən otelinə? Bəlin, üç problem yoxdur. Maşın birbaşa qaraş. Necə istəyirsən şərait edin? Mən var. Söz söyləmədə, ha? Stop. Deyirəm. Mələf görürsün necə araqlıyım. Bir dəridir bir düşünmü. Sən təsəvvür elə ki, bütün günü yiyin. Çörək yemir, çörək yemir. Doğrudan yiyin. Mənim bütün günü yemək olar, çörək yiyin. Deyil, mən çörək yemirəm. Onca bütün günü yiyin, bir də çörək yemir. Deyil, andısır ha. O andısədə də çörək olmur orada. Mənə bax, krakadır. Əli qarxan. Elə çörək yeməmək olarsa, mən səhər-səhərdən bir gəl broklinin üstündəyəm. Broklinin. Elə gedək çörəksiz yiyək çaydan. Sən brokli üstündəsən. Bir dənə brokli üstündə. Mən alma var, göy alma. Hə? Mən bir dənə onu yedim, onu da elə yiyən kimi yer alacaq. Hə, onda o alma sürüşüb gedib indiyə qalmaz. Yox, qalmaz, alma qalar indi. Hə, hələ. Gedək, gedək. İdmanı zəti başı broqdu. İndi hələlik də bir dənə yox. Yeməyimizin rahatsız. Soğulum diyət odur, yon çörəksiz. Çörəksiz. Soğulum diyət odur. Yeməkdən yiyib, vasılımdır. Aba, gördü. Bu qadın qabalabıdır, niyə? Mən səni elə-belə yerə gətirərəm, dedim ki...
ağzında da gələcək. Bu söz verə deyil, 5 günlük dünyadır. Bəli. O 5 günlük dünyadır, 3 günü yaşa, amma qədim qəbrədə yeyic. Düz deyirsən, sən düz deyirsən. Sən düz deyirsən. Bunu onun əzəldi yeməklər olur. Sən də elə elə kolori yeməklər çox olmadın da. Gəldi, əlqaqlar gəldi, krokodillər gəldi. Mənim, o iyi, o iyi bunun. Yaxşı, yaxşı, yaxşı. Bax, bax, iya bu, iya bu, qorda, iya bu. Salam ələkü, xoş gəlmişsiniz. Çox sağ olun, siz necəsiniz? Sağ olun. Bir, bu nədir? Bu qəşək sumaqlı maçadır, quzu ətindir. Sumaqlı maçadır. Sumaqlı maçadır. Bunu, bu nədir? Bu quzu səbzidir. Quzu səbzi. Mal ətindən də qoz büstü. Nədir? Göbələklə, ispanaqdan. Qaymaqlı, bəli. Bu yaxşıdır. Bu nədir? Bu malatı sos. Malatı sos. Bundan yiyəcəm. Bu kolori sosdur, bundan yiyəcəm. Bundan yiyəcəm, baş sos. Bu qəşək qoçun pöktəməsidir, öz suyunda, öz yağında. Bu nə qoçudur? Bu Azərbaycan qoçudur. Rayon. Rayon qoçudur, bəli. Beyləqan. Ağcabədi, Beyləqan. Sən yaxşıdır. Sən nə var? Qəşək onda çəpişi də var. Sən qoçusu başqa olur. Mən onun məclisində beləqən qusu beləməlidir, mən ama şamakı qusum, o əsiyonur. Mən bax, sən onu işə götürmüzdən ki, onu yiyəcəyir. Buna bax, buna bax, buna bax. Bu qazan döyməsidir, pomidordan, soğan çayla. Biz deyirdik ki... Bu da zoğallı çolpadır, bax, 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 bax. Buna bax. Biz deyirdik ki, yeməyi çörəsiz yəni də. Hı? Burada o qədər çeşit var ki... Çörəsiz yəni? Mən hamısından ver, hə? Hamısından versin, çörəsiz yoydu. Keçəkdən. Amma çörəklə yemir. Ətdən yeydən. Ətdən yeydən. Baş, baş. Hamısından əlqaqlar, krokodillər buradadır. Əlqaqlar burada krokodillər. Keçin, keçin ələ. Qəcəng, mamı qəcəng. Çox qəcəng. Nə bak? Çörəsiz yer, öləndə də desinlər ki, yedi öldük. Düzdür, düzdür. Abə sən krokodil sağırsan, niyə? Mən bilirsən nələr saxlayırdım, bilirsən nə heyvanlar saxlayırdım. Şunu krokodilin başına bastamsın gidi. İndi bayquş kimi tək qalım. Deyilim, ona baxam gərək də, ölsün acından. Əzən o krokodilin ağzı niyə ət örgəşdirsən ki? Ona çörə verirdin, vaham. Əksiz olma. Bilsən, mənə maraqlıdır. Sənə maraqlıdır. Toyaq ki, yumurtdur ha. Bunu bilmək üçün ki, yumurtası var yoxsa yox. Barmaqla bilirsən də, düzdür. Naysa. Bu timsahın necə yoxluyursunuz ki, bunun yumurtası var yoxsa? Çünki timsah barmağı aparar ha. Timsahı bilirsən, nə inirəm? Uzaqdan uzaqam. Pol ağacı ilə yoxlayıram. Haa, ki altında yumurta var yox. Ayta, elə olar. Nə deyir? Elə olar. Haa, demək bu yaxşı, az sual ver. Zaman dedir, ögürsən sən. Abə siz dediniz ki, oturaq uyumaya çörəksiz yeydi o. Bu kökəlməyək. Əbə qardaş, mən bilsəydim elə çörəklə yərdim, nəfəsim keçir. Çox yedi, daha çox. Çox oldu, çox oldu. Krokodil doydu, yeməli başlı doydu. Bizdən diyetə saxlayan olmaz. Məndi bu nəsə əzmə verim? Məbə. Yemək ağzıma yərdi. Mırtız, bizim food packing şirkətimiz bir dəfəli qablaşdırma ilə məşğul. Nə məhsullardır o məllim? İndi gəl məhsulları, mən sənə deyim. Demək, bu yemək qabı şəkər qamışından hazırlanan. Sonra, bax, kokteyl qabları. Ondan sonra sənə deyim ki, cürbəcür kofi qabları. Bu onun pipetləri. Sonra, bax, bunun içində soyuq və isti içkilər içmək olar. Ondan sonra, bax, bu bir dəfəlik nimçələr. Yemək yedin, attın. Bu isə 98% ağac kökündən hazırlanmış səngərlə qaşıq. Bax, bu da... Yeməkləri isti saxlamaq üçün alüminium folya. Bizim malla başqa mağazalarda olan qiymətlərdən çox aşağıdır. Biz həm də topdan və parakəndə satırıq. Ay, salam mələk. Gəldi, buyur, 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 xoş gəlmişsən. Xoş olsun. Şair, salam şair. Şair, patologlarım, patologu. Sağ ol, sağ ol. Arama.
Ne desen ay şair, ne desen sen? Çakmış. Ya şimdi sen nasıl kızma karan var? Ben birini yazmışam, bir şey yazmışam. Ben gece yakın bir süreden beladı, şehir beladı. Reisinden çıkan duruna katarı. Duruna katarı. Ya ad olarak maraklı. Şaire çay verin. Ne bileyim siz? Şaire çay. Bu... Ama... Ben... Sen çay da diyebilirim. Ya bağışla ben. Biz sana dedik çay ver de, bu nedir bu ak suyu getirmişsin üstümüze? Müellim, bayağıdan 4 defa ak su aldırmışsın üstüne, ne olmadı ki? Dedi, yakışı da söz güleştirmeyin, geri, geri, koy bana çıkın dedi. Kitap çapa çıkan kimi, bir tane pletka şokolatla bir tane çay içeri. Mütüle, mütüle, mütüle. Gide, gide, gide. Ya, şey ya, kanyakla. Gece çapa müracaat edeyek. Belki kabul edilir misin? Var ya, sende var. Ben de hazır yazmışam. Hala. Ben yazmışam. Geleyin. Sen de absen de ol. Kardeş. Turşenk de adı, Turşenk. Turşenk. Merhaba. Benim elim, benim. Turşenk, zahmet olmasa gel. Çay ne kadar edeyim? 1 manat. Nece 1 manat? 1 manat. 1 manat. Çay 1 manat. Biz burada ah su içmişik ancak. 40 köpük. 40 köpüğün var. Ben de, üstümde yok. Sen de var. Ben 1 manatı 50 gram alalım. Biz şairler sana 40 köpük borçlu. Yazana vereceğim. Kitabım satışa çıksın, pul alıp vereceğim. Ya, vereceğim. Vereceğim. Kaç tane? O geçen bir mahnı çıkıp beynime. Ne? Neçe günde kulağısım değil. Vurgunuyam dağ dereni. Gördüğüm her menzereni. Karşısında pencerenin denlenirdi bir ağacı yersin. Uşu gitti ağacı yersinim. Bilelim, bilelim. Baktı kara ağacı yersinim. Bilelim, bilelim. Uşu gitti kayıtmadı. Kayıtmadı ağacı yersinim. Bunu... Ben, bu şeyler yazsa, bunun efekti de böyle olacak. Böyle olacak. Ben, hem böyle olacak, hem de şey olacak. Ben o işi de... Az mı daha? Az mı daha? Az biraz az işte, az işte. Ne dediydi ben o? Ha? Ne dediydi, nasıl dediydi? Ne dediydi? Sırga bağı. Sırga? Tamam, dediydi. Gel. Salam be. Salam. Salam bacı. Gelin, gelin. Buyurun, buyurun. Salam be. Tamam, salam. Buyurun. Salam. Buyurun. Adınızı bilmem olan... Mina adım, Mina Hanım. Mina Hanım. Mina. Mina Hanım. Mina yok. Mina partayızı. Mina. Mina. Deneli Mina Hanım, biz... yazarları, yazısıyı eşitmişiz ki sizde bu izle neşriyatı var. Dedi, gele biz kitaplarımızı çapa çıkar da biz işi kızı görsün de bu kitabı da. Sen danışman, danışılan gelsin de. Mina Hanım, evvela salam verelim, hoş gördük sizi. Salam. Necəsiz? Mina Hanım, biz üçümüz de gelem ehlik, yazarlarıq. Bəli. Gelmişik ki sizin mətbəxinizdə öz yazılarımızı çap elətdirək, kitab halına salaq. Sən də oxuyarı biraz oynayın da, onu iyi vırır, istər istəməz adam acır. Çap eləyək və sizin bu kitab ofisə aid mağazasında satış eləyək. Hə, nə olar ki? Çay, su, kofe, nəsə ürəyiniz istəyir? Qoy, məlif, oduq eləyə bilərsiniz mənim üçün. Oduq? Oduq. Bazı bilirsiniz necədir, belə bir ki, xiyarı xırda-xırda doğradın, şüydü zadı doğradın, balonun içində, bankanın içində, qaşıqla qarışdırdın. Baldızım da öyle zakaz verirsə. Yox, dediyin nə istəyirsiniz, mən... Bir de, istəyirəm, bacım, 50 gram olar sizə, bir an bu xiyar qalıb əlimdə bunun, zakuska yerim, 50 gram. 50 gram nə, kofe? Yox, araq, araq. Siz ne dağışırsınız ya? Arağın yeri, pavilyondur bura, arağa, arağa. Sen de o bazı artistler kimi, harada geldi arağın niye içirsiniz? Dört tane, danın. Artisti eleme, danın. Ben. Bazı biz ne şeyleyelim, ne tereleyelim, ne gösteriş verebilirsiniz bize? Deyin de, deyin görün ne yazmışsınız? Benim esasen yazılarım eldeyimlerdi. Eldeyimlerdi. Üstünlüğü veririm esasen kargışlar, kargışlar.
atalar sözleri, bir de analar sözleridir. Sizin adınız necə oldu? Mən özümü təqdim edeyim. Məzahir Nəvai Postlu. Nəvai Postlu? Bəli. Yazdıqlarımı olar sizə deyim. Buyurun. Bu dəfə mən nə yazmışam? Bu dəfə mən yazmışam, bacılar sözü yazmışam. Olar mən deyim. Var atalar sözü, var bacılar sözü. Atalar sözü, analar sözü, bir bacılar sözü. Təzə özlərimdə işləmi yazmışam. Demək nədir? Ay qardaş. Arvadın qoymur bizə gəlməyə, ay qardaş. Birinci. İkinci, ay qardaş, sənə bir söz yazacağım, ay qardaş. Məni? Girmə ağzımın içinə. Sənə bir söz yazacağım, ay qardaş, arvadın görməsin, oxudun sil. O davamını gətirin, Mina xanım, belə rahat olacağım. Ay qardaş, arvadım mənə kofta verdi, toya giyinməyə. Onu mən giyinəndən sonra onun ya WhatsApp-ında paylaşdı, ay qardaş. Aydındır, aydındır. Bəs siz müəllim, mən durum, mən belə yaxşı görsəm belə. Sən niyə oturdun yerə? Yox, ürəkdən dedim, olsun, ürəkdən. Üzr istəyirəm, Mina xanım, mən bir şəhət yazdım. Mən üzr istəyirəm. Mina xanım, məndə şeirlərdir, mən sevgi şeirləri yazıram, əsasən sevgi şeirləri yazıram. Özümü təqdim edeyim, bir şey olmadı. Rasim Patalok. Şeirinin adı belədir. Deyilən? Takırıl məndən. Takırıl sevgi şeirdir, başa gələn bir şeirdir. Takırıl məndən. Buyur, eşidirəm sizi, deyin, görüm nədir, nə yazmışsınız? Pulun bir gələn vaxtı tanış oldum sənlə. Nədir? İş adı ilə evdən çıxıb Avropanı gəzdim sənlə. Məhməm. Arvat da şübhələnir, ilişmişəm SMS-lə. Bəli. Boşanası halım yoxdur, taqırıl məndən. Belə şeir olar, bu nətər şeirdir? Yavaş-yavaş düzələcək. Düzələcək. Mən də deyirəm ki, bizdən yazar olmaz. Amma fikirdəkidir ki, deyir o, yolda düzələrik. Çıxarda. Adam olarıq. Bəli. Mən indi bunu necə çap eləyim axı? Onu siz çap eləmin, kompüterdən. Kompüterdən çap eləyin. Lan nədir, nədir, bacı, hürmətinizi eləyərik sizi. Neysə, siz danışın, görüm, deyin, görüm, nə yazmışsınız? Mən Sami bir şair kimi. Özümü sizdən tanış eləmək istəyirəm. Vadim 05. Bunu mən bayaqdan soruram. Gəlin belə eləyək, biz sizin nömrələrinizi alaq. Mən. Nəyi? Nömrələrinizi alaq. Nömrələrinizi. 5-11-94 ev nömrəmdir. Sən ev nömrəm. Evdə tapılırıq. Siz mobil nömrələrinizi qoyun. Mən də yoxsuz. Mən 400-472. Bəli. Sonra nə deyin? 72. Yox, yox, 472 dalınlar, məndə bax da, telefonda bax da, yadında qalmıyor bu. Məndə telefon var, nəyə baxım? Səndə var telefon. Məndə ev nömrəsidir. Sizin ev nömrəniz. Necə dedin mən? Nəysə, biz sizinlə özümü zəng vurub əlaqə saxlayarıq. Yazdım, mən yazdım. Mina xanım, biraz onda bunu ev nömrəsini yazdayı tanırsak, dinən yazsın. Gövdənizi biraz qırağa çəkirəcəm. Mina xanım, çox xayiş edirəm, bizim üçün şənaq yaradın. Biz öz yazılarımızı çap edək, onu işıqlandıraq. Çox xayiş edirəm. Oldu, oldu, yaxşı. Nəzərə alarım. Ev nömrəmi yazdım, 5-11-94. Zəyin vuracaq sizə. Sizə yaxşı yox. Mina xanım, çox sağ olun. Sağ olun. Mina xanım, çox sağ olun. Siz zərərsizləşdirilmiş, minasız yoxsa zərərsizləşdirilməliyik. Buyurun. Kələm soruşum orada, dürsü kələm görünmə. Dürsü kələm. Mina xanım. Baş sponsor Berg. Xüsusi sponsorlar Oyal, Nasha Events, Food Packing. Sponsorlar Qədim Qəbələ Restoranı, Rivana Azərbaycan təqdim etdi.